Müdafiə Nazirliyi Azərbaycan ordusunun bölmələri tərəfindən güya bir neçə istiqamətdə atəş açılması, atışmanın 2 saata dək davam etməsi və hərbiçilərimiz arasında yaralıların olması barədə Ermənistan tərəfinin yaydığı məlumata münasibət bildirib. Nazirlikdən qeyd edilir ki, qarşı tərəfin yaydığı məlumat tam yalandır və təxribat xarakteri daşıyır. Bu cür məlumatları yaymaqla qarşı tərəf Ermənistan ordusunun bölmələrində baş verən silahlı insidentlər nəticəsində həlak olan və yaralananlar barədə məlumatları gizlətmək məqsədi güdür. Əksinə, Ermənistan silahlı qüvvələrinin bölmələri avqustun 29-u saat 01:40-dan 02:10-adək Basarkeşi rayonunun Zod yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Cavab ilə qarşı tərəf susturulub. Rəsmi olaraq bildirilir ki, Azərbaycan ordusunun bölmələri arasında yaralanan yoxdur.